Salam, mən Məhərrəm Məhərrəmli, Nəmirdoğlu. Gözəl yurdumuz Şamaxı rayonunda 2000-ci ildə anadan olmuşam. Atamın işləri əlaqədar olaraq Bakı şəhərinə köçmüşük. Və 2016-cı ilə qədər orada böyüyüb başa çatmışam. 2016-cı ildə 257 nömrəli tam orta məktəbin birinci sinifinə daxil olmuşam. Və 10-cu sinifə qədər orada oxumuşam. Lakin 2016-cı il mənim üçün uğursuz bir il oldu. Arxam dayağım olan atamı itirdim. Sanki insanın əlləri, qolları qırılmışdı. Və 16 yaşlı bir oğlan uşağı üçün bu çox çətin idi. Özümü çox gücsüz, zəif hiss edirdim. Sanki həyatdan təcrid olunmuşdum. Və mən ailəmlə məsləhətləşdim, Şamaxıya köçmək qərarı aldıq. Və bundan sonra mənim həyatım tamamilə fərqli oldu, çox dəyişdi. Və mən Şamaxıya köçəndə hər şey çox fərqli idi. Yeni insanlar, yeni cəmiyyət, yeni mentalitet və bu mənim üçün çox adapte olmağım çox çətin oldu. Amma mən mütləq şəkildə buna adapte olmalı idim, çünki vaxtım çox az idi, təhsilim yarımçıq qalmışdı. Və mən bu qədər çətinliyin altından çıxacağım tək yolu təhsildə gördüm. Və sanki mən bir yuxudaydım. Və o yuxuda kimsə mənə deyirdi ki, hər şey qarşıdadır, hər şey irəlidədir, gec deyil. Və o səs məni bataqlıqdan çıxartdı. Və mən təhsil almaq qərarına gəldim. Beləliklə, bir ilim qalmışdı və mən bir il universitetə hazırlaşdım və qoyduğum məqsədə çatdım. Və mən istədiyim universitetdə, istədiyim ixtisasa qəbul oldum. Lakin bu birdən-birə olmadı, çox çətinliklərdən keçdim. Yeni insanlar, yeni cəmiyyət, yeni mentalitet, olduqca hər şey fərqli idi. Amma mən bunun öhdəsindən gəldim. Hal-hazırda Azərbaycan Dövlət Pedagoji Universitetinin Şamaxı filialında tarix və coğrafiya ixtisası, müəllimlik ixtisası üzrə 4-cü tədris ili tələbəsi olaraq təhsil alıram. Amma mənim uğurlarımın təməli qoyduğum məqsədə inanmağa, ailəm qədər Ruhiyyə müəlliməyə də təşəkkürümü bildirirəm. Çünki o hər zaman mənim yanımda oldu. O mənə tək müəllimə yox, valideyn də oldu. Mən uğurlarımın başlanğıcını ona borcluyam. Həyatımın yaxşıya doğru dəyişməsində universitet mənim başlanğıcım oldu. Və mən universitetdə təhsildən əlavə müxtəlif bilik və bacarıqlara yiyələndim. Mən 2017-ci ildə birinci kursda ilk ictimai işim Tələbə Gənclər Təşkilatının Vətənpərvərlik Klubunun sədri olaraq başladı və mən daha sonra bilik bacarıqlarımı artırdım. İkinci kursda 2017-ci ildə Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin universitet üzrə sədri vəzifəsinə təyin olundum. Və hal-hazırda da həmin vəzifəni icra edirəm. Bizim qazandığımız uğurlar üçün, yaratdığı şəraitə görə hər zaman yanımızda olan universitetin rəhbərliyi Tunçalı müəlliməyə və bizə həm valideyn, həm dost, həm sirdaş olan Şəlalə müəlliməyə öz minnətdarlığımı bildirirəm. Biz ilk öncə universitetdə öz fəaliyyətimizə başladıq və daha sonra əhatəni genişləndirdi. Şamaxı rayonunda müəyyən tədbirlərdə, təlimlərdə iştirak elədi. Daha sonra respublika və beynəlxalq təlim tədbirlərdə iştirak edib bir sıra uğurlar, nailiyyətlər əldə etdik. Çox sevindirici haldır ki, Şamaxı rayonunda təşkilatçılıq qabiliyyəti çox olduqca yüksəkdir və bizim kimi bacarıqlı gəncləri hər zaman cəlb edirlər. Və bu şəraiti yaratdığına görə Şamaxı rayon İcra Hakimiyyətinə, Yəni Azərbaycan Partiyasına, Gənclər və İdman İdarəsinə öz minnətdarlığımı bildirirəm. Və mənim hal-hazırda 40-a yaxın beynəlxalq, respublika səviyyəli müxtəlif növ sertifikat və diplomlarım var. Mən hal-hazırda Asan Könüllər Təşkilatı İctimai Birliyinin Şamaxı Regionlar Asan Xidmət Mərkəzi üzrə nümayəndəsi olaraq fəaliyyət göstərirəm. Asan Xidmət Mərkəzi Şamaxıda yaradılan ən böyük və ilk demək olar ki, müasir texnologiyaların təchiz olunmuş bir mərkəzdir və buranın çox peşəkar kollektivi var. Və buradan fürsətdən istifadə edib Asan Xidmətin kollektivinə salam göndərirəm və uğurlar arzu edirəm. Mən özümü gələcəyin lideri, gələcəyin qurucusu kimi görürəm. Çünki həqiqətən də çox əziyyət çəkirik. Müxtəlif fəaliyyətlərdə, ictimai işlərdə, sosial aktivliklərdə özümüzü sınayırıq, yoxlayırıq. Və
Azərbaycanda, ölkəmizdə gənclərin inkişafı üçün müxtəlif iş yerləri, müxtəlif təcrübə proqramları, təlimlər vəsaitə yaradılıb və bu yaradılmış şəraitə görə ölkəmizin prezidenti cənab İlham Əliyeva və Mehriban xanıma öz minnətdarlığımı bildirirəm.